İran Azərbaycanın suverenliyinə təhdid törədərsə, Pakistan ordusu Tehranda olacaq. Türk ordusu da Təbrizdə. Bəli. Bunu mən sosial şəbəkələrdə yaxından izləyirəm hər gün. Orada sizə qarşı sanki belə bir kampaniya getdi ki, əşi bu nə danışır, bu nə deməkdir, Pakistanın nə aidiyyəti var, ona nədir? Yəni, başa düşmür ona görə. Xahiş edirəm, efir vasitəsilə əsaslandırın ki, siz hansı əsasa görə bunu deyirsiniz və real bunun kökü var mı? Axırıncı prezident seçiləndə mən prezidentdə namizəd kimi işləkəndə demişdim ki, Qarabağın azadlığı Pakistan, Azərbaycan, Türkiyə arasında müttəfiqdən keçir. Onda da eyni ilə bu söz söyənlər başlar. Pakistan, Azərbaycan, nə müttəfiq, nə bir şey. Bugün Pakistan, Bakıda Azərbaycan qoşunları ilə hərbi təlim keçir. Əvvəla, mən bu sözü niyə deyirəm? Müharibədən qabaq hətta biz Pakistanla indiki əlaqələr qurmadığımız vaxtda Pakistanın baş naziri İmran Xan dedi ki, diqqətlə qulaq as. İranda 40 milyon Azərbaycan türkünün hüquqlarını İran pozulur. Belə gedəcək təqdir, mən qoşunlarını kiçəcəm İran ərazisində. Bunu mən deməmişəm ki, bunu Pakistan baş naziri deyib. Hələ müttəfiqliyimiz yoxdur. Bakı bəyannaməsi imzalanmayıb. Qarabağ alınmayıb. Qarabağ alınmayıb, yox, Qarabağdan qabaq. İndi mən də bir siyasətçiyəm. Baxıram, görürəm ki, hələ rəsmi müttəfiqlik olmayan bir vaxtda Cənubi Azərbaycanlıların hüquqlarını qorumaq, məsələn, gündəmə gətiribsə Pakistan, bugün sən mənlə müttəfiqdir, müttəfiq kimi mənə hər hansı bir təzyiq ocağı təqdirdə, iki qat imkan əldə edir ki, İrana daxil olur. Və burada cəmaatımızın çoxu niyə başa düşmür bu şeyləri? Bu bizim qara qaşımıza, qara gözümüzə aşıq edir ki, Türkiyə ya Pakistan. Bir şey bilmək lazımdır. Bugün Azərbaycanın, Pakistanın və Türkiyənin elə strateji ortaq marağı var ki, o marağa kim toxunsa bu üç dövlət bir yerdə vuruşacaq.